Hansı fermer belə texnika ilə işləməyə yox deyər ki? Yığır, qablaşdırır, təmizləyir və s. Bir neçə şəxsin və ya avadanlıqların işini birdən görən bu texnikaların iş prinsipi olduqca maraqlıdır. Fermerlərdən bu texnikadan sizdə də olsa necə olar deyə soruşduq. Onlar bildirir ki, bu cür texnikalar bizə gəlib çıxsa işimiz azalar, gördüyümüz işin keyfiyyəti isə artar. Məhsul vaxtında sahələrdən itkisiz yığılar və əl əməyindən az istifadə olunduğu üçün qiymət də daha ucuz olar. Yaxşıdır. Ona görə də biz fermerlər istəyirik texnikalar. İstehsal olunan məhsulu vaxtından əvvəl və itkisiz əldə etmək olur və istehsalı göndərmək olur vaxtından əvvəl. Ona görə o çox keyfiyyətli və effektli texnikadır. Olsa məqsədə uyğundur. Əkirik 1 hektar sahə, onu yığmaq üçün bir neçə gün sərf eləyiriksə, bu texnikanın vasitəsilə biz 2 hektar, 3 hektar əkərik. Texnika ilə çox güman ki, çox ucuz başa gələr, məhsulun qiymətinin aşağı olmasına gətirib çıxarar. Belə bir texnikanız olsa, nə Laf yaxşı olar. O nə deməkdir? Hər şeyə yaxşı olar da. Gözəl olar. Hə, belədir, əziyyət çəkmərik. Bu texnikalar fermerləri həm təəccübləndirdi, həm də həvəsləndirdi. Bir texnika deyil, elimizin, obamızın dirəyi də. Həqiqətən bu texnika inkişaf deməkdir, uğur deməkdir, keyfiyyət deməkdir. Keyfiyyət olan yerdə də yaxşı qazanc deməkdir. Lazımdır, həqiqətən də lazımdır bizim kəndlilərimiz görün necə bəyəndilər və necə də qürurla baxırdılar, deyirlər ki, niyə də olmasın bizdə. Olar inşallah.